sevgilim, mən öləndə bir köşdə xısın-xısın ağlayacaqsanmı sən? Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyəm gözündən? Ağla heyranım, ağla. Ağla qurbanım, ağla. Evdə qonaqlar olsa çıxıb eşiydə ağla. Gözlə hamı gedəndə yorğan döşəydə ağla. İnanma aləmin sözünə bir cəkərə, de Vaqif ölməliydi. Gəl öldü nahaq yerə. Sevgilim, mən öləndə, xəbər sənə gələndə, düşmən gözü güləndə, ağla, qurbanım, ağla, ağla, mən ölüm ağla.